Yəni elm deyiləndə ən birinci vacib olandan başlamalıdır. Və belə bir qayda da var ki, hansı əməl ki, onu yerinə yetirmək insana vacibdir, onun haqqında öyrənməsi də ona vacib olur. Və hansı əməli yerinə yetirmək ona vacibdirsə, onu öyrənmək ona vacib olur. Məsələn, dəstəmaz vacibdirmi? Dəstəmazı öyrənmək də vacibdir. Namaz vacibdir, namazı öyrənmək vacibdir. Deməli, əgər bir insan bir işi görmürsə, ona öyrənməsi vacib deyil. Məsələn, insan ticarətlə məşğul deyil. Ticarəti öyrənməsi yaxşıdır, amma vacib deyil. Amma nə vaxt ki, ticarətə girir, başlayırsa, onda artıq ticarətdə öyrənməsi vacib olur. Ona görə ən başlıca elm tövhiddir. İnsan tövhiddən başlamalıdır. Tövhid də deyiləndə bura aiddir. Birinci rububiyyət tövhidi, sonra uluhiyyət tövhidi və sonra ad və sifətlər tövhidi. Rububiyyət tövhidi odur ki, insanın Rəbbini ona aid olan işlərdə təkləşdirməsidir. Yəni, etiqad etməsi ki, yaradan, öldürən, dirildən, idarə edən tək olan Allahdır. Yəni, insanın bunu etiqad etməsi bu rububiyyət tövhidi sayılır. Yəni, bu etiqad insanı İslam'a daxil etmir. Təkcə bu daxil etmir. Uluhiyyəti yerinə yetirmədikcə. Və ona görə deyilir ki, rububiyyət tövhidi uluhiyyəti tələb edir. Uluhiyyət tövhidi də nədir? Uluhiyyət tövhidi insanın, qulun öz əməllərində Rəbbini təkləşdirməsidir. Yəni, özünü etdiyi ibadətlərini, namazı olsun, digər əməlləri tək olan Allaha yönəltməsidir. Amma rububiyyət isə Allahın öz əməllərində Allahı təkləşdirmək. Etiqad etməsi ki, bunları yerinə yetirən Allah Teala'dır. Deməli, rububiyyət tövhidi nəyi tələb edir? Uluhiyyət tövhidini tələb edir. Amma uluhiyyət tövhidi isə, əgər bir insan tək olan Allaha ibadət edəndirsə, deməli, bu özündə rububiyyəti də əhatə edir. Deməli, qayda necə oldu? Ər-rububiyyətu təstəlzimul uluhiyyə. Rububiyyət uluhiyyəti gərəkdirir, tələb edir. Vəl-uluhiyyətu tatadammanu ər-rububiyyə. Amma uluhiyyət tövhidi isə özündə rububiyyəti əhatə edir. Və ona görə Allah Teala Qur'anda, yəni müşriklərin qəbul etdiyi rububiyyət tövhidini gətirərək onlardan uluhiyyəti tələb edir. Hansı ki, müşriklər rububiyyəti qəbul edirdilər. Yəni, onlar Allahsız deyildilər, ateist deyildilər. Yəni, inanırdılar. Allah Teala buyurur ki, وَلَيْنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ لَيَقُولُنَّ اللّٰهِ Onlardan soruşsan, göyləri və yeri kim yaradıb? Deyəcəklər Allah. Və ona görə Qur'anda və Qur'andakı surələrin sıralamasına görə ilk gələn əmr ibadət əmridir. Allah Teala buyurur Bəqərə surəsində Ya eyyuhən-nəsu u'budu rabbekumullezî xalaqakum vellezîne min qablikum leallekum tettaqun. Ey insanlar, ya eyyuhən-nəs, ey insanlar. U'budu rabbekum, Rəbbinizə ibadət edin. Deməli, həmən insanlar Allah Teala'nın Rəbb olmasına inanırdılar. Əlləzi xalaqakum, o Rəbb ki, sizi yaradıb və sizdən əvvəlkilər yaradıb. Deməli, onlar, o müşriklər inanırdılar ki, Rəbb Allahdır, yaradan odur, onları Allah yaradıb və onlardan əvvəlkilər də Allah yaradıb. Ləalləkum təttəqun, yəni təqvalı olmanız üçün. Yəni, Allaha ibadət edin ki, təqvalı olasınız. Sonra yenə Allah Teala buyurur ki, Əlləzi cəalə ləkumul arda firâşən və səmâə binâən və ənzələ minəs-səmâi məə. Yeri, o Rəbb ki, yeri sizin üçün döşək etdi. Yəni, üzərində gəzmək üçün, istifadə üçün yararlı etdi. Deməli, onlar yenə inanırdılar ki, yeri də yaradan Allah Teala'dır. Və səmâə binâə və göyü tavan etdi. Onlar yenə buna da inanırdılar. Və ənzələ minəs-səmâi məən fəəxrəcə bihi minəs-səmarati rizqan ləkum və buluddan yağışı indirən və o su ilə sizin üçün meyvələr çıxardan odur. Yəni onlar yenə buna da inanırlar ki, yağışda yağdıran Allah Teala'dır. Və o yağışla
meyvələr çıxardan da Allah Teala'dır. Sonra Allah Teala buyurur ki: "Fələ tec'alu lillahi endaden və entum ta'lemun." Yəni siz bildiyiniz halda Allaha şəriklər qoşmayın. Bildiyiniz halda, yəni bildiyiniz halda nə deməkdir? Yəni siz bilirsiniz ki, Allah Teala'nın rübubiyyətdə şəriki yoxdur. Yaratmaqda, öldürməkdə, idarə etməkdə Allahın şəriki yoxdur. Siz bunu bilirsiniz. Yəni bunu bilirsinizsə, deməli ibadətdə də Allaha şərik qoşmayın. Deməli Allah Teala onların etiraf etdiyi, qəbul etdiyi rububiyyət tövhidini gətirərək onlardan uluhiyyəti tələb edir. Ona görə İbn Kəsir rahimehullah təfsirdə buyurur ki, deməli bu işlər kimin əlindədirsə, ibadət də yalnız ona olmalıdır. Bəli, yaradan Allah Teala'dır. Ruzi verən Allah. Səmanı tavan edən, yeri su üçün, yerimək üçün və istifadən üçün yararlı edən də odur. Deməli, bunlar kimin əlindədirsə, ibadət də yalnız ona olunmalıdır. Ona görə, yəni belə baxanda, yəni həqiqətən nə qədər məsələ, yəni dəhşətlidir də, təhlükəlidir. Məsələn, o vaxt, deməli, bunlar belə baxanda ateist deyilir. Ateistlik indi çoxalıb da, indi yayılıb. Ona görə alimlər, yəni bundan biraz əvvəl deyirlər ki, rububiyyət tövhidi haqqında o qədər danışmağa ehtiyac yoxdur. Çünki bu insanın təbiətində, fitrətində var Allahı tanımaq. Amma indi isə alimlər deyir ki, rububiyyət tövhidindən də çox danışmaq, çünki məqsəd yönlü ateizm yayılır da. Yəni yalnız bəzi insanlar, səfeh insanlar olardı ki, yəni Allahı qəbul etməsin. Və ona görə əsas, yəni peyğəmbərlərin də, yəni missiyası, onların vəzifəsi uluhiyyət idi. Yəni la ilahə illallahı insanlara çatdırmaq və onun tələb etdiyi əməlləri onlara öyrətmək və onun əksindən, onun yəni hansı ki şirkdən insanları çəkindirmək idi. Deməli belə baxanda onlar Allaha şərik, yəni rububiyyətdə inanırdılar, yəni ateist deyillər və həmçinin onların ibadətləri də var idi. Deməli, onlar Allaha inanır. Allaha da ibadət edir. Amma yenə müşrik idilər. Və məsələ nə qədər təhlükəlidir. Səbəb nə idi? Allah Teala yenə Bəqərə surəsində buyurur ki: "Qul atuhaccunana fillahi və huve rabbuna və rabbukum." De ki, siz Allah haqqında bizimlə mübahisə edirsiniz. O bizim də Rəbbimizdir, sizin də Rəbbinizdir. Yəni biz müsəlmanlar Allahın Rəbb olmasına inanır və siz də inanırsınız. وَلَنَا أَعْمَالُنَا وَلَكُمْ أَعْمَالُكُمْ Bizim də əməllərimiz var, sizin də əməlləriniz var. Yəni biz də Allah'a ibadət edirik, siz də edirsiniz. Yaxşı, fərq nədir? وَنَحْنُ لَهُ مُخْلِصُونَ Allah Teala buyurur ki, de ki onlara, yəni biz xalis, təmiz ibadət edirik. Yəni ibadətdə, yəni Allah'a etdiyimiz ibadətdə heç bir şeyə ona şərik qoşmuruq. Deməli, buradan bir alınan fayda kimi, əgər bir insan ibadətin 99%-ni Allaha yönəldərsə, 1%-ni Allahdan başqasına yönəldərsə, o 99% də zay olur. Deməli, görün nə qədər, yəni bu məsələ yəni təhlükəlidir, ağır məsələdir. Ona görə, yəni peyğəmbərlər əgər bundan ötürü göndərilibsə, onların əsas işi və kitabların nazil edilməsi, cənnətin və cəhənnəmin yaradılması ilə la ilahə illallaha görədir. Ona görə bu, yəni insanın yəni əvvəl və axır yəni işi olmalı. Ona görə İslam'a girəndə də insan la ilahə illallahla girir, öləndə də la ilahə illallahla yəni çıxmalıdır, əslində müvəffəq olmalıdır. Deməli, la ilahə illallah da ki, başlanğıc və son. Mən kənə axiru kələmi la ilahə illallah dəxələ cənnə. Kimin son kəlamı la ilahə illallah olarsa, yəni cənnətə daxil olar. Və həmçinin üçüncü qismi isə ad və sifətlərdir. Ad və sifətlər, yəni tövhididir. Yəni bu da sözsüz ki, mühüm məsələdir. İnsan Rəbbini tanıması üçün Quranda və sünnədə keçən, yəni Allah Teala'nın yəni adlarını bilməli və həmçinin o adların tələb etdiyi, gərəkdirdiyi mənalar, hansı ki onun üzərində yaranan nəticələr, əsərlər deyilir. Onları insan bildikcə həqiqətən yəni insanın Rəbbinə olan imanının artmasına və sevgisinin artmasına səbəb olur.
Ona görə İbn Qayyim rahimehullah deyir, əgər deyir, bir insan ki, Rəbbini tanımır, deyir, o insan deyir, necə deyir, düzgün şəkildə Rəbbinə ibadət eləsin. Yəni, bəzi firqələr görürsən ki, inkar edir, təvil edir, bu filan şeydir, bu qüdrət deməkdir, bu nimət deməkdir, ha? Yozurlar da. Amma bir də var, insan olduğu kimi bunu yəni qəbul edir. Sözsüz ki, yəni Allah Taala'nın bənzəri yoxdur. Leysə kəmithli şeyin və huves-semiul basir. Allah Taala'nın bənzəri yoxdur. O hər bir şeyi eşidən və görəndir. Və ola bilər, yəni onların da o təvildə, yozmada niyyətləri yaxşı olsa, amma niyyətin yaxşı olması kifayət eləmir. Yəni onlar deyirlər ki, yəni biz desək ki, Allah Taala'nın məsələn əli var və yaxud da digər sifətlərini desək, yəni Allah Taala'nı məxluqa bənzətmiş oluruq. Ona görə biz bunu demək istəmirik. Əgər Allah Taala özü haqqında bunun olduğunu deyirsə, insan niyə bunu inkar etməlidir? Və olduğu kimi isbat etməlidir və həmçinin alimlər deyir ki, yəni onu isbat etmək oxşarlığı gərəkdirmir. Hətta görürsən ki, məxluqla məxluq arasında deyir, oxşarlıq yoxdursa, məxluqla xaliq arasında necə deyir, oxşarlıq olsun? Məsələn, deyirsən ki, dəvənin əli ilə qarışqanın əli. Belə baxanda ikisi də əldir, amma yəni kiminsə fikrinə gəlmir ki, bu oxşardır. Heç bir hələ məxluqla məxluq arasında yəni burada yəni oxşarlıq yoxdur. Necə deyir, xaliqlə məxluq arasında yəni oxşarlıq. Ona görə yəni çox salamat, yəni əqidədir ki, olduğu kimi insan isbat edir və deyir ki, Allah Taala'nın yəni bənzəri yoxdur. Heç bir şeyə yəni bənzəmir. Ona görə insan bu adların gərəkdirdiyi mənaları düşündükcə nə qədər insanın yəni günahlardan çəkinməsinə və Rəbbini sevməsinə. Mən misal olmasa Ər-Raqib, məsələn Allah Taala'nın Raqib adı, Əs-Səmi, hər şeyi eşidən, Əl-Basir, hər şeyi görən. İnsan məsələn buna yəqinliklə inanarsa və Allah Taala'nın xoşlanmadığı yerdə görsənməz. Deməli, nə vaxt ki, Allah Taala'nın xoşlanmadığı yerə, günah olan yerlərdə iştirak edirsə, deməli, insanın bu ada olan imanında hələ problemlər var. Və yaxud da Əs-Səmi adını məsələn yaxşı bilərsə, iman gətirərsə, Allah Taala'nın xoşlamadığı sözləridir insan danışmaq, çünki Allah Taala hər şeyi eşidir. Ar-Raqib və həmçinin bu Raqib bunları da əhatə edir özündə, yəni nəzarət edən. Yəni insan elə bilir ki, yəni buna imanı artırdıqca, yəni Allah Taala'nın yəni nəzarətində özünü hiss edir. Əgər insanda bu iman olarsa, insan ibadətləri düzəlir. Və hətta dünyavi işlərdə belə görürsən ki, o işlərin də düzəlməsinə səbəb olur. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "İnnallahu yuhibbu izə amilə ahadukum amalan an yutqina." Yəni Allah Taala sevir ki, sizdən biri yəni əməl etdiyi zaman onu yaxşı və gözəl etməyi. Əgər insanda bu iman varsa, yəni bu insanın üzərində kiminsə prorabın durmasına ehtiyac yoxdur. Yəni məxluqdan bir nəzarətçinin yəni durmasına ehtiyac yoxdur. Deməli, bu iman azalanda onda üzərində kiminsə nəzarətin və yaxud da gücün olmasına ehtiyac olur. Ona görə insanların həqiqətən tövhidi öyrənməsi, yəni hər tərəfli yəni insanların düzəlməsinə səbəb olur. Yəni bir çox şeylərə də belə baxanda yəni israf olmur. Yəni artıq şeylər, insanlar oğurluq ola bilər, filan şey ola bilər. Amma insanlarda bu iman olarsa, bilək ki, artıq oğurluq da yoxdur. Yəni artıq qapılarda o qədər möhkəm qıfıllarla, darvazalarla bağlamağa da ehtiyac olmur. Deməli, bu iman insanı düzəldir. Ona görə sələflərdən yəni birinə deyiləndə ki, sən necə oldun ki, yəni gözünü haramdan qorudun. O deyir ki, mən hər dəfə baxmaq istədiyim zaman bildim ki, mənim baxışımı qabaqlayan bir baxış var mənim üzərimdə. Və insanda belə bir yəni, iman olarsa, insan Rəbbinin nəzarətində özünü hiss edərsə, gör nə qədər insan düzəlir. İnsanın islahına səbəb olur. Deməli, insan bunlardan uzaq olduqca görsən, insan unudur. O günahlar insanın özünü unutmasına səbəb olur. Necə ki, Allah Teala buyurur, وَلَا تَكُونُوا كَالَّذ۪ينَ نَسُوا اللّٰهَ فَأَنْسَاهُمْ أَنْفُسَهُمْ. Yəni, o kəslər kimi olmayın ki, onlar Allah'ı unutdular. Allah Teala onlara özlərini unutturdu. İbn Qayyim rahimehullah buyurur ki, özlərini unutturur nə deməkdir? İnsan günah etməklə Allah'ı unudur və Allah Teala da o insana özünü unutturur, yəni öz xeyirlərini unutturur. İnsana öz mənfəətini unutturur və həmçinin öz zərərlərini unutturur. Yəni insan bilmir. Məsələn, insanın öz xeyrini unudub, bilmir özünün xeyri hardadır və bilmədiyi üçün o xeyirlər görsən səhər başlayır, axşama kimi nə edəcəyini bilmir.
O xeyirlərdən məhrum olur, unudur. Və həmçinin Allah Teala ona zərərlərini unutturur və zərərlərini də bilmədiyi üçün görsən ki, zərər içərisində, o zərərlərə düşür, şərrə düşür. Və bu da nədir? Günahların insana gətirdiyi bəlalardandır, cəzalardan. Çünki İbn Qayyim rahimehullah günahların, yəni insana zərərləri olduqca çoxdur. O zərərlərdən biri də insanın özünü unutmasıdır. Deməli, ona görə tövhid məsələsi o dərəcədə mühümdür. Bu, insan hər tərəfdə ən əsas bunu öyrənməsi. Alimlər buyurur ki, tövhid məsələsi elmi də elədir ki, məsələn, digər elmlər, məsələn, insan bir müəyyən mövzunu götürür, onu öyrənir, sonra keçir başqasına, onu öyrənir, sonra keçir başqasına, amma tövhid elə deyildir. Əgər insan tövhid, məsələn, müəyyən tövhid haqqında müəyyən kitab götürdü və qurtarandan sonra onunla bərabər yenə başqa mövzuya keçir. Onu tərk edərək yox, onunla bərabər. Yenə başqa mövzunu da oxuyur, onunla yanaşı tövhid oxuyur. Onu başqa mövzunu qurtarır, yenə başqa mövzuya keçir, yenə tövhid onunla bərabər. Yəni tövhidə insanın hər an ehtiyacı. Hətta tövhid əhlinin tövhidi öyrənməsinə, davamlı xatırladılmasına ehtiyacı var. Məsələn, alimlər fayda olaraq çıxarır ki, Musa aleyhissalam peyğəmbər Allah Teala deyir. Musa aleyhissalam deyir ki, ya Rab, allimni duan. Yəni mənə elə bir dua öyrət ki, onunla səni çağır və onunla səni zikr edim. Və Allah Teala deyir ki, qul ya Musa la ilahe illallah. Deyir ki, ey Musa, sən la ilahe illallah de. Və Musa aleyhissalam deyir ki, kullu ibadike yaqulna hada. Sən bütün qulların bunu deyir. Yəni öz peyğəmbərdir və peyğəmbərə xas olan bir şey istəyir. Yəni bütün insanlar bunu deyir və xüsusi bir zikir, xüsusi bir dua istəyir. Və onda Allah Teala deyir ki, ey Musa, əgər 7 qat göy, yer və arasında olanlar tərəzinin bir gözünə qoyulsa və o bir gözünə la ilahe illallah qoyulsa, la ilahe illallah onu basar, yəni ağır gələr. Buradan çıxarılan fayda nədir? Hətta deyir, fəzilət əhlinin də tövhidin fəzilətinin xatırlanmasına ehtiyacı var. Peyğəmbər idi Musa aleyhissalam, Allah Teala ona la ilahe illallahın fəzilətini xatırlatdı. Bu da onu bildirir ki, tövhid əhli daima tövhid haqqında öyrənməli və xatırlamalı. Çünki tövhidin biraz danışılmaq başqadır, amma tövhidin insan doğrultduğu zaman fəzilətləri böyükdür. Və görürsən ki, insanda o fəzilətlər yoxdursa, həmən tövhidin üzərində və ya tövhid əhli üçün olan o fəzilətlər yoxdursa, bu ondan xəbər verir ki, deməli, insan hələ tövhidi doğrultmuyub, tövhidi hələ tam şəkildə yaşamır. Demək olar, hamı iddia edə bilər. Maşallah, hər kəs özünə görə iddia edir. Amma görürsən ki, o iş o yerə çatdığı zaman, o məsələlərlə qarşılaşdığı zaman, onu yaşaması, onu doğrultması görürsən ki, çox nadir hallarda olur. Məsələn, çoxdur, tövhidin la ilahe illallah əhli üçün olan fəzilətləri. Məsələn, onlardan ən mühümlərindən biri də odur ki, tövhid əhli cəhənnəmə düşsə də, cəhənnəmdə nə qədər yansa da əbədi qalmayacaq. Deməli, əbədi qalmayacaq tövhid əhli. Ola bilər günahlarına nə qədər yansın, amma tövhidin fəzilətinə görə o insan əbədi qalmayacaq. Və necə ki, Peyğəmbər s.ə.v buyur, nəfəətü yevmən min dəhrihi, günlərin bir günü o tövhid ona fayda verəcəkdir. Amma bir də var, o tövhidi doğruldanda artıq, doğruldanlar. O sorğu-sualsız, əzabsız cənnətə girmək məsələsi var. Bu fəzilətlər, bu üstün fəzilətlər isə, kimə aiddir? Onu doğruldanlara. Məsələn, fəzilətlərindən biri odur ki, tövhidi doğruldan insanlar gözəl sözə, gözəl danışığa və yaxşı əmələ müvəffəq olurlar, salih əməllərə. Deməli, insan tövhidini doğrultduğu zaman nəyə müvəffəq olur? Gözəl danışığa. Buna ikisinə bir yerdə deyilir müamilə. Müamilə, davranış. Deməli, birincisi bu insanın, gözəl danışıqla salih əməllər davranış gedir. Birincidir, o insanın Rəbbi ilə olan davranışı düzəlir. O insanın, tövhidi doğruldan insanın Rəbbi ilə olan davranışı. O insan Rəbbinə olan ibadəti sevir.
Yəni ən birinci fərz olan ibadətləri sevir. Sonra ondan əlavə olan nafilə ibadətləri, müstəhəb, sünnə olan ibadətləri də sevir. Yəni hər bir fərzin də sözsüz ki, nafiləsi var. Və alimlər deyir ki, əgər səndə, heç demirlər fərzdə, yəni nafilələrdə belə müəyyən müqəssirlik, səhlənkarlıq yarandısa, yəni bil ki, insanın qəlbində iki şey gəlir, dünya və bir də axirət məsələləri. Və bil ki, dünya məsələləri qəlbində daha çox yer tutub və axirət məsələlərini elə bir ki, yəni sıxışdırır, yəni çıxartmağa çalışır. Deməli, nə deməkdir? Elə bir ki, tövhid zəifliyib ki, yəni insanın əməllərində də zəiflik hasil olur. Və həmçinin ikincidir, o insanın nəfsi ilə olan davranışı düzəlir. Çünki insanın nəfsində də istəklər var, yəni şər istəklər vardır. Yəni insan tövhidi, la ilahə illallahı anlayıb, onu doğrultduqca o nəfsdə olan şər istəklərin azalmasına səbəb olur. Və üçüncü isə o insanın başqaları ilə, yəni başqa insanlarla, digərləri ilə olan davranışı, ilk növbə valideynlərlə olan, ailəsində, evladı və sonra digər insanlarla olan davranışının düzəlməsinə səbəb olur. Niyə? Çünki o tövhidi doğruldanlar, o əziyyət çəkib onu doğrultmağa çalışanlar, yəni bilir ki, bu onlar üçün ən qiymətli olan bir şeydir. Və ona görə onun yəni yoxa çıxmaması üçün, zəifləməməsi üçün, naqislik hasıl olmaması üçün yəni davranışlarına fikir verirlər. Yəni kiminləsə danışanda, yəni artıq yaralayacaq sözlər və yaxud təhqir olacaq sözlər, yəni belə sözlərdən də çəkinirlər. Çünki bilir ki, yəni o düzgün olmayan sözlər bunu ixlası, tövhidi yaralayır. Və həmçində artıq düzgün olmayan hərəkətlərdən də çəkinirlər. Niyə? Çünki bunlar üçün, yəni tövhidi anlayanlar üçün qiymətli olan budur. O qəlbdə ixlasın yer tutması. Ona xələl gəlməməsidir. Ona görə onlar bunu qoruyub başqa şeylərdən keçir. Hətta onların şəxsiyyətinə, şərəf ləyaqətinə məsələn toxunulan sözlər də deyilsə də və yaxud davranışlar olsa da görürsən onlar keçirlər. Yəni çünki onların davranışı yəni Allah üçün, yəni bunlar artıq bu məsələləri tuta bilirlər. Yəni Allah üçün davrandıqları üçün, yəni o başqa şeylər o qədər məhəl qoymurlar. Bilirlər ki, kim nə edirsə, yəni öz səhifəsini doldurur. Yəni artıq etdiyi əməllərinə görə və yaxud yaxşılığına görə də və davranışına görə də, yəni ki, insanlardan nəsə gözləmirlər. Necə ki, Allah Teala və yut'imuna ta'am ala hubbihi miskinan və yetiman və asira. İnnəmə nut'imukum livəcihillah. Yəni biz Allah üçün yediririk. La nuridu minkum cəzaən və la şükura. Sizdən deyilən mükafat, nə də təşəkkür, yəni gözləmirik. Deməli, insan tövhidi doğrultduqca, yəni insandan, məxluqdan, yəni nə elm öyrətdiyinə görə, nə dəvətinə görə, nə digər yaxşılıqlarına görə, heç nə gözləmir. Və gözlədiyi də yalnız Rəbbinin savabıdır. Ona görə məsələn, Ayşə radiyallahu anhə, məsələn, hətta sədəqə göndərəndə elçiyə deyərdi ki, o sədəqəni verdiyin zaman deyir, bax, deyir, o nə deyir? Onun dediyini ona qaytar ki, sədəqənin savabı bizə qalsın. Deməli, görün, insanlar nəyə fikir verirdilər ki, yəni etdiyi əməllərin savabını itməməsi üçün incə məsələlərə belə fikir verirdilər. Amma bəzən görsən, insan, mən filan kəsə yaxşılıq vermiş, mənə sağ ol, belə demədi. Yəni, onun öz işidir. Yəni, insanın öz qanacağına qayıdır ki, o da qarşılamalıdır. Amma yaxşılıq edən insan özü başqasından bunu gözləmir. Əgər insan sağ ol gözlədinsə, deməli, o etdiyin yaxşılığın savabı sənə qalmır. Ona görə tövhidi doğrultmaq, hər bir işində elə bir ki, Rəbbi ilə olan ticarətidir. Yəni, Rəbbi ilə insan müamilə edir. Və bunun qorunma. Çünki bu qəlb evi yəni Allahı sevmək üçün, Allahı tanımaq üçün, ixlas üçün, təvəkkül üçün, qorxu və ümid, yəni bu qəlb əməlləri üçün yaradılan bir evdir. Ona görə deyək, Allahı tanımaq üçün yaradılan bir evə, yəni başqa mənasız şeylərin yerləşməsinə insan fikir verməməlidir. Ona görə görürsən ki, bəzən insan bunu anlamadığı üçün, balaca bir işi olan kimi görürsən ki, artıq danışığını bilmir və yaxud davranışını bilmir. Və bəzən də görürsən, insan iddia edir, tövhid görürsən ki, o insanın valideynin davranışı sıfırdır, ailəsində problemdir və yaxud da başqalarının. Yəni, kimsə ondan davranışından razı qalan yoxdur.
Deməli, bu nədən xəbər? Deməli, bu insan hələ özü problemli insandır. İddia etməyə nə faydası var? İnsanın iddiasının faydası yoxdur. Əgər insan yəni bunları doğrultmaz. Ona görə yəni tövhid məsələsi davamlı hər dəfə yəni görürsən danışır müəyyən bir məsələlər o insanın düzəlməsinə. Görürsən bir məsələ insan düzəldərsə, sonra başqa gün falan məsələni get-gedə insanda elə bir ki açılmasına səbəb olur və ondan sonra insan görürsən ki həyat mənalı olur. Yəni tövhidlə yəni insan xoşbəxt olur. Amma tövhid olmayanda görürsən qəlbə yəni müəyyən məsələlər götürülür, o xəstəliklər yerləşir, həsəddən tutmuş, kin-güdurət olsun, riyası olsun, ücb olsun, digər nə kimi xəstəliklər var. Yəni bu elədir ki, bu yəni ya olmalı, ya bu olmalıdır. Yəni bu əgər bu güclü olarsa, xəstəlikləri çıxardır. Ya əgər insan bununla maraqlanmırsa, bunu doğrultmağa, təmir etməyə çalışmırsa, onda nə olur? Onda o xəstəliklər qəlbə yerləşir. Və görürsən, xəstəliklər qəlbə yerləşdirsə, insan olur bədbəxt insan. Çünki insanın xoşbəxtçiliyi qəlbinə görədir. İnsanın əsl xoşbəxtçiliyi qəlb rahatlığına. Qəlbi də rahatlıq nə vaxt olur? İnsan deyir, qəlbini qəlb əməlləri ilə təmir edərsə. Ən əsası da ixlasdır. İxlas, yəni elə bir ibadətdir ki, onun şərt olmadığı bir əməl yoxdur. Hər bir əməldə o şərtdir. Və ona görə ixlas olursa, o iş bərəkətli olur. İxlas olursa o iş davamlı olur. Və onun həyatından sayılır. Məsələn, təsəvvür edin ki, bir insan əməl edir bir həftə Allah üçün. Hər hansı bir işi Allah üçündür. Deməli, buna görə insan cənnəti qazanır. Yəni elə çıxır ki, insan 70 il yaşayıbsa, amma onun əsas həyatı o bir həftə sayılır. Çünki Allah üçün, məsələn, Allah üçün yaşadığı o hissə onun həyatından sayılır. Amma digər hissə, o yatmaq, yemək, içmək, əylənmək bu heyvanda da var. Demək, insanı ondan fərqləndirən nədir? O əməllərinin yəni Allah üçün olmasıdır. Yəni bu da sözsüz ki, asan məsələ deyil. Çox ağır məsələdir. Ona görə la ilahə illallah ixlası tələb edir. Muhammedur Rasulullah mütabəəni gərəkdirir. Yəni Peyğəmbər s.ə.və tabeçilik. Ona görə yəni insan davamlı bunun üzərində çalışmalı, davamlı. Görürsən, biraz işləyirsən, yaxşı olur. Yenə tərk elədin, görürsən ki, qəlbə nə qədər şeylər yerləşir, nə qədər niyyətlər. Görürsən, insan özünü unudub, başlayır başqası ilə maraqlanma. O belə getdi, o belə gəldi. Özünü məhv edir. Amma o bizi başqaları öz keyfində yaşayırlar. Onun elədiyi bir şey də yoxdur. Görürsən, yəni görürsən, ixlas insana necə, yəni xoşbəxt həyat qazandırır. Yəni həyat mənalı olur və həmçinin axirət savabını qazanır. Amma insan ixlası itirdisə, adi məsələn İbn Qayyim rahimehullah gətirir, kimsə deyir sənə pislik edirsə, və əgər insan onu qəlbinə yerləşdirirsə, deyir, insanda ixlası yoxdur. Deməli ki, ixlas olmayanda görürsən, insan onu da bilmir. Mən salam verdim, salamı qaytarmadı və yaxud da məni toya çağırmadı, filan eləmədi. Görürsən, bir məsələ onun üçün nə qədər bədbəxtçiləsə, amma insan da onları nəzərə almır. Yəni, bütün işində də yəni, Rəbbini gözləyir və həmçində digər məsələlərdə də yəni, üzr axtarır ki, yəni, ola bilsin, üzr var. Və bəzən üzr tapmayanda ki, ola bilsin, elə bir üzr var ki, heç mən də onu bilmirəm. Deməli, yəni, bunları, məsələn, yaşamaq, bunları yəni doğrultmaq vallahi yəni dəhşətli bir şeydir. Ona görə alimlər deyir ki, gərək ki bu ixlas, yəni o niyyət hədisi hər bir bölümdə yazılsın. Məsələn, kitabda da hər bir fəsildə yazılsın. Məsələn, Buxari rahimehullah kitabın əvvəlində yazıb, amma deyir hər fəsildə yazılmalıdır. Çünki ona o qədər ehtiyac var. Çünki insan çalışır, əziyyət çəkir, düzəlir, sonra bir də baxır ki, başqa formada bitir. Yeni əziyyət çək, yeni başqa formada. Yəni gör nə qədər yəni insan çalışmalıdır ki, yəni o nəfsi onun üçün bir yəni düz yola düşsün. O düz yola düşməsi üçün gərək onun üçün davamlı şəkildə insanın yəni çalışması. Ona görə bunları da insan biləndə insan başlayır davamlı şəkildə öz nəfsi üçün qorxmağa. Və qorxanda da öz nəfsinin xeyri üçün çalışmağa başlayır. Amma insan bunları bilməyəndə ancaq başqası ilə maraqlanır. Başqası elə, başqası belə. Maraqlanan bir insan sözsüz ki, hər birimizdə o istək olmalıdır, hərislik olmalıdır. Bir də var, insanı unudaraq
yəni ancaq başqası ilə maraqlanmasa, bu insanı yəni bədbəxt edən bir hal sayır. Çünki sən tək öləcəksən və tək haqq hesaba çəkiləcəksən də, başqa heç bir şey sənə fayda vermir. İnsana yalnız özünün etdiyi əməllərin faydası olacaqdır. Ona görə insan yalnız yəni o əmələ çalışmalı və etdiyi əməllərdə yəni Rəbbinin rizası üçün etməyə çalışmalıdır və davamlı şəkildə də məsələn yardım istəməli. Çünki yardım Allahın yardımı olmasa, mən deyə bilərəm ki, mən bunu Allah üçün eləyirəm və yaxud da Allah üçün edəcəyəm. Yəni mümkün deyil. Mümkün əgər Allahın yardımı gəlməsə, görürsən anında insanın qəlbi çevrilir. Məsələn belə o insanlara baxanda adam dəhşətə gəlir. Məsələn İmam Əhməd rahimehullah sözsüz ki, bütün ümmətin yəni şahidliyi ilə o insanın ixlasına dəlalət edir. Yəni bu cür Allah Teala onu dünyaya heç bir YouTube yox, heç nə yox, reklamsız bütün millət, dünya onu tanıyır. Və ona deyirlər ki, sən də nə üçün elmi öyrəndin? Yəni elmi deyə Allah üçünmü öyrəndin? Deyir ki, fəşeyun hubbibə iləyyə fəfəaltu. Mənə deyir, elm sevdirilən bir iş olduğu üçün öyrəndim, deyir. Yəni o cür insan demədi, bəli, mən Allah üçün öyrənmişəm. Yəni bizdə asandır, mən filan şey Allah üçün edirəm, mən Allah üçün filan yaxşılıq edirəm, Allah üçün ona... Yəni bu Allah üçün məsələsi, yəni o qədər asan məsələ, insan dediyi kimi asan deyil də. Yəni o cür insan demədi ki, bəli, mən Allah üçün. Deyir, mən sevdirilən bir iş oldu. Çünki deyir, insanın bir əməli 100% Allah üçün etməsi çox çətin məsələdir. Hətta onun tələbəsi Abu Davud. Ona da soruşurlar, deyir ki, sən nə üçün yazdın bu kitabı? Sünən kitabını. Deyir ki, mən Allah üçün yazdım. Deyir ki, belə demə, deyir. Deyir, mənə, yəni həmən ifadə işlədir ki, yəni mən xoşlarını istədim, ona görə yazdım da. Yəni çünki Allah üçün tərtəmiz, heç nə qarışmadan, heç bir maraq olmadan bir əməli təmiz Allah üçün etmək çox ağır. Ona görə alimlər həmişə deyir ki, gərək insanın heç kəsin bilmədiyi gərək bir gizlin əməli olsun. Heç kəs, hətta evdəkilərin də bilmədiyi, yəni bir gizlin əməli olsun ki, bəlkə onun səbəbi ilə insan nəsə fayda əldə edər. Çünki cəmaat arasında yəni o niyyəti qorumaq, təmiz saxlamaq çox ağır. Ona görə ən bir tövhid barəsində davamlı dərslər olmalı, insan öyrənməli, sonra namazı, sonra ümumiyyətlə belə tərtibatla hansı vacibdirsə yerinə yetirmək, onu öyrənməsi ona vacib olur. O vacib olmayanlar isə o müstəhəbdir. Sonra vaxt qalarsa onu da öyrənər. Bununla kifayətlənir. Və sallallahu aleyhi və Muhammed və alə alihi və sahbihi və səlləm.